artık buradaki obyektleri tamamıyla söktüler. Azərenerjinin işçileri de buradadır. Biz Azərenerjinin bura çağırılan deməli rəsmilərindən soruşuruq ki, hansı əsasla bunları sökürlər. Deyir ki, bizə deyirlər biz fəhləyik, sökürük. Onlar Ziya Binyatov küçəsi, Dərnəgül şosesi deyilən Dərnəgül tikinti materialları bazarının satıldığı 60-26-cı məhəllədəyik hal-hazırda. Biz yadınızdadırsa, deməli bir hardasa bir 5 gün, 6 gün bundan əvvəl sahibkarların şikayəti əsasında buradan reportaj hazırlamışdıq ki, buradakı bütün ticarət obyektlərini Azərenerji heç bir əsas gətirmədən yerlə yeşdən edibdir. Yəni biz təkciş aparanda bir balaca bundan yaxşı mənzərə idi. İndi bu günləri bizə zəh gəlib ki, artıq buradakı obyektləri tamamilə sökürlər. Azərenerjinin işçiləri də buradadır. Biz Azərenerjinin bura çağırılan deməli rəsmilərindən soruşuruq ki, hansı əsasla bunları sökürlər. Deyir ki, bizə deyirlər biz fəhləyik, sökürük. Onlar kadrada düşüblər. Hər halda bu cür obyektlərin sökülməsi üçün deməli məhkəmə qərarı olmalıdır. Heç bir məhkəmə qərarı təqdim olunmur. Əsas gətirilir ki, hündür deməli elektrik cərəyanının altında obyekt olduğuna görə sökülür. Amma deyirlər ki, burada deyirlər ki, bu 20-30 ilə yaxındır ki, bu obyekt fəaliyyət göstərir. Bütün sənədləri qaydasındadır. Ona görə də burada əgər qanunsuz isə bu illər ərzində necə fəaliyyət göstərirdi bu bazar. Hər halda sahibkar deyir ki, yəni burada maraqlı olan məsələ bilirsiniz nədir? Azərenerji rəhbərliyi baba müəllimin, deməli baba Rzayevin deyilənə görə bu ərazidə onun birbaşa nəzarətində olan santral elektrik şəbəkələri vardı, onlar düz babanın yanındadır. Əgər bu gərginlik xətt ona mani olursa, nəyə görə onlar sökülmür? Məhz babı bura, ortada bir yer sökülür, qıraqlar yox. Ətraf doğrudur evlərdir, görürsünüz bax o damları. Çox maraqlı bir məsələdir. Buna biz rəsmi izah Azərenerjinin mətbuat xidmətinə də müraciət eləmişik, rəsmi cavab verən yoxdur. Deməli, biz əlaqədar qurumlardan cənab prezident dəfələrlə çıxışlarında vurduruq ki, hamı xalqa xidmət eləməlidir, bütün məmurlar xalqa xidmət eləməlidir, xalqın qulluqçusu olmalıdır. Ancaq biz görürük ki, burada deməli, yüzlərlə adam çörəksiz qalacaqdır, yüzlərlə adamın fəaliyyətinə mani olunubdur. Yəni, bu gərginlikdə elektrik xəttini təşrif eləsəklər, yəqin sahibkarlar yerin altı ilə də aparardı kabinlə. Yəni, Azərenerji bunu həll edə bilərdi. Sadəcə olaraq, bu vəziyyət yaranıbdır, çox azılacaqlı bir vəziyyətdir. Ümid varıq ki, əlaqədar qurumlar, deməli, sahibkarlar bizdən xahiş elədi ki, cənab prezidentə, vitse prezidentə, bütün əlaqədar qurumlara bizim səsimizi çatdırın ki, bu öz başınalığa, bu hərc-mərciyə son qoysun. Çünki buna başqa ad vermək olmaz. Burada heç bir qanuna əsas gətirmədən, heç bir, deməli, əsas gətirmədən, heç bir sənəd olmadan yerlə yeşdən ediblər bu bazarı. Təşəkkür edirik. Thank you.